Verilənlərə nəzər salaq. Verilənlərdən hansı 3A kvadratı çıx 24AB üstə gəl 48B kvadratının vuruqlara ayrılmış formasıdır? Burada x əvəzinə A və ya B yazılmağı sizi çaşdırarsa, bunun x kvadrat olduğunu hesab edə bilərsiniz. Fərz edin ki, bu ifadə x kvadratı çıx hər hansı bir ədəd vur x üstə gəl başqa bir ədədə bərabərdir. Bu misal qarışıq görünsə də asanlıqla həll edilə bilər. Burada əvvəlcə A kvadratı həddinin əmsalından azad olmağa çalışaq. Burada müəyyən bir ədədi mötərizə xaricinə çıxarmağa çalışaq. Bunların hər biri 3-ə bölünür. 3 3-ə bölünür, 24-ə bölünür, 48-ə bölünür. Odur ki, 3-ü mötərizə xaricinə çıxara bilərik. 3 vur A kvadratı çıx 8AB. 24 böl 3 bərabərdir 8. Qarşısında mənfi A yazılmalıdır. Üstəgəl 48 böl 3. Hesablayaq. 48 böl 3 bərabərdir 16. B kvadratı. 3-ü mötərizə xaricinə çıxardıq. Alınan ifadəni burada yenidən yazaq. Ümid edirəm, bu hissəyə qədər yazılanların hər biri aydın oldu. 3A kvadratı çıx 8B. Vur A üstəgəl 16B kvadratı. A kvadratı həddinin x həddi olduğunu fərz edin. Burada vuruqlara ayrılmalı olduğumuz bir çox hədli var. Elə iki ədəd tapmalıyıq ki, onların cəmi mənfi 8b, hasili isə 16b kvadratı olsun. Bu ədədləri b ilə ifadə etməliyik. Onları topladıqda cavabda b alınır. Kvadrata yüksəltdikdə isə b kvadratı alınır. Bu o deməkdir ki, burada eyni ədəddən 2 dəfə istifadə edilir. Əks halda burada kvadrat alınmazdı. Həmin ədədi tapmağa çalışaq. Hansı iki ədədin cəmi mənfi 8? Hasili 16-dır. Mənfi 4 doğrudur. Mənfi 4 üstəgəl mənfi 4 bərabərdir mənfi 8. Mənfi 4 kvadratı bərabərdir 16. Həmin ədəd mənfi 4B. Mənfi 4B üstəgəl mənfi 4B bərabərdir mənfi 8B. Mənfi 4B kvadratı bərabərdir 16 kvadratı. Bunu vuruqlara ayıraq. Fərqli bir rəngdən istifadə edək. 3 vur, mənfi 4B-ni tapdıq. Onu özü ilə topladıqda mənfi 8B alınır. Kvadrata yüksəldikdə bu alınır. Mənfi 4B vur mənfi 4B. C variantı. Doğru cavabı tapdıq. Davam edək. Verilənlərdən hansı x kvadratı çıx 11x, üstəgəl 24-ün vuruğudur? Bunu həll etməyin iki üsulu var. Bunu vuruqlara ayıraq. Bu, ən asan üsuldur. İfadəni vuruqlara ayırmaqla misalı asanlıqla həll edə bilərik. X kvadratı çıx 11x üstəgəl 24. Burada iki elə ədəd tapmalıyıq ki, onların cəmi mənfi 11-ə, hasili isə müsbət 24-ə bərabər olsun. Həmin ədədləri topladıqda müsbət 24 alınır. Deməli, həmin ədədlərin hər ikisi ya müsbət, ya da mənfidir. Bu mənfi ədəd olduğundan deməli, həmin ədədlərin hər ikisi müsbət ola bilməz. Çünki iki müsbət ədədin cəmi mənfi ola bilməz. Ədədlərin hər ikisi mənfidir. Hansı iki mənfi ədədin cəmi mənfi 11-dir? Hasili isə 24-ə bərabərdir. 3 və 8-in həmin ədədləri ola bilər. Mənfi 8 üstəgəl mənfi 3 bərabərdir mənfi 11. Davam edək. Mənfi 8 vur mənfi 3 bərabərdir müsbət 24. Bunu x çıx 8 vur x çıx 3 kimi yaza bilərik. Variantlara nəzər salaq. Burada x çıx 3 yazılıb. Doğru cavabı tapdıq. Burada misalı həll etmək tələb edilmir. Vuruqlardan birini tapmaq istənilir. Davam edək. Verilənlərdən hansı 9T kvadratı üstəgəl 12T üstəgəl 4 ifadəsinin vuruqlara ayrılmış formasıdır? Maraqlı misaldır. Misala baxsaq görərik ki, burada mötərizə xaricinə çıxara biləcəyimiz bir ədəd yoxdur. 9, 12 və 4-ün ortaq vuruğu olmağından bunu sadələşdirə bilmərik. Odur ki, misalı bir qədər qarışıq üsulla həll edəcəyik. Bunu vuruqlara ayırmağa çalışaq. 3T, 9T kvadratını kök altına salırıq. 3T üstəgəl hər hansı bir ədəd. Üstəgəl A. Vur 3T üstəgəl B. Bu hədləri bir-birinə vuraq. Və nə alındığına baxaq. Bir neçə variant verilməlidir. Bunları vuraq və nə alındığına baxaq. Variantlara baxmadan misalı həll etməyə çalışaq. Bunların hasilini tapaq. 3T vur 3T bərabərdir 9T kvadratı.
3D vur B bərabərdir 3BT. Üstəgəl 3AT, üstəgəl AB. Sadələşdirək, 9T kvadratı üstəgəl nə əlavə etməliyik? Hesablayaq, 2 vur A üstəgəl B, T, 3 vur A üstəgəl B, T. Bu iki həddi toplayırıq və 3 və T-ni mötərizə xaricini çıxarırıq. Buradakı uyğunluğu görürsünüz. Doğrudur. A üstəgəl B vur 3 bərabərdir 12. A üstəgəl B nəyə bərabərdir? Bu ifadə 12-yə bərabərdir. Buradakı əmsal 12-dir. Deməli, A üstəgəl B bərabərdir 4. 4 vur 3 bərabərdir 12. A üstəgəl B bərabərdir 4. A vur B də həmçinin 4-ə bərabər olmalıdır. 2 ədədi topladıqda 4, hasilini tapdıqda da həmçinin 4 alınarsa, deməli həmin ədədlər 2-dir. Onların hər ikisi 2-yə bərabərdir. Bunu sadələşdirdikdə 3-də üstəgəl 2 kvadratı alınır. Doğru cavabı tapdıq. Verilən ifadəni sadələşdirin. 32 çıx 8Z kvadratı. Bu haqda bir qədər düşünək. Bunu vuruqlara ayırmaq üçün əvvəlcə hər bir həddə bölünən ortaq vuruq tapmalıyıq. 32 çıx 8Z kvadratı. Hər iki hədd 8-ə bölünür. Doğrudur. 8-i mötərizə xaricinə çıxaraq. Daha dəqiq desək, mənfi 8-i mötərizə xaricinə çıxaraq. Bunun səbəbini izah edəcəm. Bunun əsas səbəbi Z kvadratı həddini müsbət formada yazmaqdır. Mənfi 8-i mötərizə xaricinə çıxaraq. Mənfi 8 vur. Bunu belə yazmasanız da olar. Sadəcə 8-i də mötərizə xaricinə çıxara bilərsiniz. 32 böl mənfi 8 nəyə bərabərdir? Mənfi 4. Mənfi 8 Z kvadratı böl mənfi 8. Müsbət Z kvadratına bərabərdir. Mənfi 8 vur. Z kvadratı çıx 4. Bunu biraz daha sadələşdirə bilərik. Bunu necə etməli olduğunuzu bilirsiniz. Burada A üstəgəl B. Vur A çıx B ifadəsinin hədlərini bir-birinə vursanız, A kvadratı çıx B kvadratı alınar. Orta hədlər islah edilir. Yoxlaya bilərsiniz. Burada da eyni qayda tətbiq edilir. A kvadratı çıx B kvadratı. Bu kvadratlar fərq edir. Mənfi 8 vur A kvadratı. Çıx B kvadratı. Hesab edin ki, A bərabərdir Z, B bərabərdir 2. Bu Z kvadratı çıx 2 kvadratına, yəni 4-ə bərabərdir. Bunu Z üstəgəl 2, vur Z çıx 2 kimi yaza bilərik. Buna aid bir çox misal həll etmişik. A kvadratı çıx B kvadratı formasında yazılan ifadənin nəyə bərabər olduğunu bilirsiniz. A üstəgəl B, vur A çıx B hədlərini bir-birinə vurmaqla bunun doğruluğunu yoxlaya bilərsiniz. Z üstəgəl 2, vur Z çıx 2. Bu Z çıx 2-dir, maraqlıdır. Variantda elə bir cavab yoxdur. Burada mənfi 8 var. Lakin biz Z üstəgəl 2 və Z çıx 2 tapmışıq. Burada isə elə bir cavab yoxdur. İfadəni yenidən yaza bilərik. Bunu fərqli formada yazmaq üçün bunun hər bir həddini mənfiyə vura bilərik. Bu ifadənin hər bir həddini mənfiyə vuraq və nə alındığına baxaq. 8 vur, Z üstəgəl 2. Vur mənfi 1. Vur Z çıx 2. 8 vur, Z üstəgəl 2. Bunu mənfi 1-ə vururuq. Bunu nəyə vurmalıyıq? Mənfi Z üstəgəl 2. Doğru cavabı tapdıq. İfadəni yenidən yazaq. 8 vur 2 üstəgəl Z. Onların yerini dəyişdik. Vur 2 çıx Z. Doğru cavab B-dir.